Salam hər kəsə. Bugünkü mövzumuz 8-ci sinif ingilis dili kiçik summətiv qiymətləndirmə nümunəsidir. Bu mənim özümün hazırladığımdır və məktəblərdə buna uyğun nümunələr, buna uyğun keçədir. Çox güman ki, paylaşılacaq. Burda məqsəd mənim sizə öyrətməkdir. Və qeyd edim ki, bu ikinci xarici dili ingilis dili olanlar üçündür. Choose the correct definition for the word heritage. Heritage irs deməkdir. Irs. i̇rs sözünün düzgün açıqlışını deyin. Something passed down from previous generations. Əvvəlki nəsillərdən gələn bir şey. Bəlaca budur. A way of traveling across the ocean. Okeanda uh, səyahət etmə terse. The study of weather patterns. Hava şəraitinin öyrənilməsi. Və ya mountains that has a peak. Zirvəsi olan dağ. Xeyr, bunlar deyil cavab. Choose the correct definition for the word astonishing. Astonishing müsbət mənalı sözdür və Heyratlı, Heylət heyrətləndirici, təəccübləndirici mənası var. Very surprising and impressive. Çox təəccüblü və ə, təsir edici. Very basic and simple. Bu deyil. Çox sadə və basic, yəni basic səviyyədə qalan. Very difficult to achieve. Əldə etməyi çətin olan. Show a little interest. Az maraq göstərlərən bular deyil. The National Park of Azerbaijan is not for its Ionic. Azərbaycan Milli Parkı özünün nəyə görə tanınır? Arxitekturasına görə deyil. Ecosystems. Bəli. Əm um, orada, yəni milli parkların hamısında demə onlar ki, ekosistem qorunduğuna görə uh, yəni flora, fauna qorunduğuna görə ekosistem nəzərdə tutulur. Historical monuments, belə Azərbaycan da historical monuments var. Amma, yəni tarixi abidələr var, amma Azərbaycan tarixi abidələrinə görə ə, yəni national park, milli park tarixi abidələrinə görə tanınmır. Industrial areas əksinə bu milli parka ə, əks olan ifadədir. Industrial sənaye ə rəsiləri deməkdir. I believe the internet is one of the most inventions of our time. Deyir, mən inanıram ki, internet müasir dövrümüzün ixtiralarındandır. Nə cür ixtiralarındandır? Vaxtı ötmüş deyil, tiring, yorucu deyil, confusing. Çaşpaşkoyan deyil, əslən bəğədil, dəyərlidir. Which word cannot be a synonym for the underlined word? Altına xətcəkilmiş sözün hansı sinonimi ola bilməz? Hansı variant sinonim ola bilməz bu sözə? Then the library is a wonderful addition to our community. Yeni kitabxana bizim cəmiyyət üçün möhtəşəm bir əlavə oldu. Amazing uyğun gəlir. Yəni burada isə deyir, cannot be. Yəni sinonim ola bilməz. Bizə sinonim ola bilməyən axtarırıq. Fantastic ola bilər, terrible ola bilər, amma terrible dəhşətli, neqativ mənalı sözdür. Which word cannot be a synonym for the underlined word? Altına xətcəkilmiş sözə hansı söz sinonim ola bilməz? 5-ci tapşırıq kimdir? They have a vast collection of rare books. Onların nadir kitablardan ibaret vast, büyük kolleksiyası var. Vastın sinonimidir huge. Ona göre bizden cannot be istir, olabilmez. Limited, məhdud demektir. Extensive, büyük, large, büyük. Choose the correct variant. Düzgün variantı seçin. The ground felt as torpaq daş kimi idi. Daş kimi hiss ettirirdi, yəni. Aha. Deməli as as bağlayıcısı var. Bilirsiniz ki, əsas bağlayıcısında həm şahans dərəcəsi olacaq, adi dərəcə. Bəli. Bu isə müqayisə dərəcəsidir. Belə bir şey yoxdur. Və bu üstünlük dərəcəsidir. İşlənməz. Complete the sentence with too or enough. Cümlələri to və ya inaf felə tamamlayın. Mən to və inaf mövzusunu 7-ci siniflərinin keçəgəsində izah etmişəm. Burada da bir az deyim. To və inaf felşlənilər. To üstəgəl sifət. Amma sifətdə isə işlənməsi fərqlidir. Sifət, sifət üstəgəl inaf. Bu işlənmə fərqləridir, yerlərinə görə fərqləridir, amma məna fərqləri də var. To have-dən artıq deməkdir. Yəni lazım olduğundan çox. Bu deməkdir ki, biraz arasından neqativliyi var. Amma ifisən yetəri qədər, lazım olan qədər deməkdir, kifayət qədər. Və müsbət mənası var. Məsələn, birinci cümləyə baxaq. This bag is too heavy to carry by myself. Biz nə təmlərik ki, too-dan sonra nə gəlib? sifət gəlib. Demə, burada elə mənanı bilmədən də biz too götürməliyik. Çünki sifət too-dan sonra gəlir. Amma belə olsuydu ki This bag is heavy. Məzələn, Elə versəydilər və desəydilər bura to və ya inaf qoyun. Siz burada inaf işlədəcəydiz. Çünki sifətdən sonra inaf gəlməlidir, amma to-dan əvvəl, əgər e, to-dan sonra sərkəməlidir. Okay. Buna baxırıq. She isn't to. Yəni to-dan sonra nə gəldi? Sifət gəlib. Ona görə biz to-nu götürə bilərik. Amma belə olsaydı she isnt old nöqtələr. Burada avtomatik olaraq mənanəyə fikir vermədən belə nə götürməliyik? İnə. Asan bir qaydadır. Anar is stronger than entar. Deməli, anar eldardan daha güclüdür. Daha nərdən bildik? Erə görə. Sifətin müqayisə dərəcəsidir. Anar is strong stronger Eldar. Aha. Deməli Anar Eldardan güclüdür. O deməyir ki Eldar Anar qədər güclü deyil. Eldar is as strong as Bu məna uyğun gəlmir. Deyir ki Eldar Anar qədər güclüdür. Xeyr. Eldar is not as strong as. Əlbəttə budur. Eldar is stronger zəng. Than... Xeyr, bu evəki fikri tamdır ki birinci fikirdə deyirik anardan Anar, qüçlüdür, amma ikinci cümlədə Eldar daha anardan güclüdür daha deyə bilmərik. Bura səhvdir, getdi. Complete the sentence using the keywords. Deməli bu sözlərdən istifadə edərək cümləni tamamlayım. Necə olacaq? Baxırsınız bura nə var? Turu var. Sonra nə var? Yanq var. Qayda da necədir? To üstəgə sifət düşdür və sifət qayda məsələn I see you Burada da amended nə gəlir? nöqtədə. Nöqtədə. Və istəgən to infinitive, to infinitive, yəni tolu məsərlə olmalıdır. Deməli he is yazmaq məsələsi, soru birinci gələcək tu vəblər, tu gələcək, sonra sifət gəlməlidir, young. Və burda nə var? Right, right failed. Right. Right failed. Və görürük ki, qarşısında tuunu verməyiblər. Ona görə özünü səlavət edəcək. Too wide. He's too young tried a bicycle o belə sürə bilmək üçün çox gəncdir yeni yaşa alışdır bu günlük bu qədər bu video bu qədər sağ olun